Ənənə boğçası yenə yollarda. Bindim poyuza, getdim toyuna. Tovuz torpağına yenicə ayaq basmışdıq ki... Gəlinin ata-anası niyə toya gəlmədi? Barışıq olur? Yox. Danışaq olana telefonu? Yox. Nəyə tələsirdir? Zamanlı öldü. Bəyin hansı sözü Leylanı lap cin atına mindirdi? Hanım yeri və. Mən o qızın yerində olsaydım, onu keçməzdim sənə. Ənənə boğçası. Necədir? Qəşək. Tovuz rayonu adı qədim türkçədən tərcümədə dağ tayfalarıyıq və dağ üstündə yerləşən qala mənasını verir. Ərazisi 1942 kvadrat kilometrdir, əhalisi 174 min nəfərdir, nəqliyyat kodu 60-dır. Tovuzun 102 kəndi, bir qəsəbəsi və bir şəhəri var. Tovuz kartofu və üzümü ilə məşhurdur. Tovuz xəngəlinin dadı dillərə dastandı. Səfərimiz Tovuzadır. Bindim poyuza, getdim toyuza. Oy, bal dadırsan sən. Sağ olun, var olun. Necəsiniz? Səni həmişə arzuluyordum. Elə televizorda hey gördüm. Allah sənin bağırma basam öpəm. Yaxşıyıq. Çox sağ olun, var olun. Bura haradır? Bura Tovuz rayonu Köhnə Qala kəndidir. Köhnə Qala kəndi. Bu kənddə ilk dəfədir biz toy çəkirik. Oy başlığın və biz səni gözləyirdik. Tovuzda qəşən adətlər çəkmişəm mən. Bəli, elə deyədi Allahın altında buralara dələsən. Sizdə də fərqlənəcəkdir yəqin ki. Qəşən yeni adət görmək istəyirəm artıq. Gözəl. Hər şey görəcəm Türkün sözü. Hər şey içmək olmasın da, yeyib içmək hər yerdə var. Mən bu evin nənəsiyəm. Qızımın oğludur, toy olan. Neçə yaşınız var? 58-ci ildə olmuşam. Onda tez ərə getmirsiniz? Bəli, elə qızı da tez vermişəm. Neçə yaşdan? 17. Özünüz bəs? 16. Nə xəbər idi, nə olmuşdu o yaşda? Nə bilim. O vaxt maraqlı idi. Televizor yox, telefon yox, kim idi, kim idi? Yaxşı idi, hər bir şeydən bir xəbər qalırdın, xəbərsiz qalırdın, qulağı dinc olur. Sonlamırdın ki, kimə gedirəm, kimə getməyəcəm. Sakitçilikdi. Hələ qarşı yoxdur da. Gəlin hələ gəlməyib. Gəlini haradan götürürük? Gəlini buradan götürəcəm. Elə həmsənin öyündədir gəlin. Adınız nədir nənə? Mənim adım Narın. Narın nənə. Hoş gəlirsiniz həmişə toylara, gələsiniz. Ramizin mamasıyam. Ramiz, siz də nənəsiz. Bəli. Hə, mən də anası, bu da qız anası mənim. Hə. Hə. Ramiz də mənim oğlumdur. Allah canınıza sağlıq versin. Hamıya qismət olsun. Amin. Qadın olun. Amin. Amin. Qəşəng gözlərinizin rəngi var. Təşəkkürlər olsun. Xəstələnmişik. Hamımız kırıb olmuşuzdur xəstələndirilmiş. Allah şəfa versin, Allah şəfa versin. Canınıza sağlıq. Elə iştirak eləyərsiniz ki. Qız atası da, qız. Rəngiz istəyən. Amin, amin. Allah məni. Allah evi tiksin, nə olmuşdu ay bala? Hara bura? Can ay bala, can, can. Qorxdum. Salam Ramiz dayı. Nə tərsiz? Allah xeyir versin. Çox sağ olun, canınız sağ olsun. Allah razı olsun. Bibisi. Yox, bu mama. Doğma mama. Oğlumdur da. O qədər eşitmişəm ki, mama mama bibiyə deyirlər. Bizdə də bibiyə deyirlər. Bir daha mama deyir. Ama bu doğma mama. Doğma mamasıdır. Çox sağ olun. Eşitib gəlmişsiniz. Allah razı olsun sizdən. Nə deyəcəm sənə? Mənim o nəvəm, biz xatadan baladan təlişim, mən qırmızı don almışam. Gedim rahat giyinim, gəlim rahat da sənə sual verim. Qırmızı don? Bəli. Gəl qırmızı donu giyin, gəl. Gedim, giyin, hazırlaşım yaxşı. O gəl, gedim, sən oturdum orada. Həmən cəyizləri göstər, sonra sən gedin qırmızı. Cəyiz gətmir, belə balam özü qalır.
Qayırıb, qayırıb çəkək o şeyləri. Gəlin qəşətək, giyinim gəlməz. Ha, burada da qur. Burada xanımlar əyləşəcək, hə? Bəs xanımlar da oturacaq. Nə qəşəng evdir. Həmişə bu evə xeyir işləri gəlir. İki mərtəbəlidir ev. Birinci mərtəbədə qaynana qalıb. Hamısı qalıb. Hamısı qalıb. İkinci mərtəbədə gəlin qalacaq. Burada gəlin də özləri qalırlar. 400 otaq. Demək siz qaçan qıza cehiz vermirlər. Bu adət ənənədə belədir. Verirlər, qaçırlar, neysə. Yox, belə adət ənənədədir ki, qaçan qıza cehiz verilmir. Zəhmət çəkərdi, gözləyərdilər. Adət ənənə ilə, elin adət ənə toy eləyərdilər. Qaynana özü düzəldib hamısını. Bilib ki, verməyəcəklər, qaynana alıb. Oğlan işləyir özü. Yox, evdar. İşləmir oğlan. Və qadın necə, arvadı necə saxlayacaq? Hələ ki, bir yerdədirlər də. Gedim mi? Get, giyin. Gəl, uzağa getmə, amma ki, gözlürəm. Nə var, nə yox? Niyə əhvalsız, əhvalınız yoxdur? Elə bilə ki, toya gəlməmişsiniz. Elə bil, məcbur gəlməsiniz. Kes, otur, oyunda. Nənə, gəl, nəyləşin burada. Anadan olmuşsunuz bu kənddə? Yox. 65-dən gəlmişəm buraya gəlin. Gəlin. Hardan gəlmişsiniz? Göyçədən. Göyçaydan. Göyçə mahalından. Hə, hə. Göyçə mahalından bura gəlin köçmüşsünüz. Ay, tamam, hə. Göyçə mahalından... Uşaqlarım burada olur. Yoldaşınız Göyçə mahalına gəlmiş. Siz orada gördü. Yox, hə. Biz oradan gəlmişik. İramız gəl burada. Hə, ikisi də oradandır. Hə, yoldaşınla bərabər. İkisiniz də oradasınız. Evlənmişsiniz, bura gəlmişsiniz. Ay, sağ ol. Hə. İramız da burada evləndir. O Göyçə mahalının adətlərini hələ qoruyub saxladınız, yoxsa unutuldu, getdi? Yox, heç o getdi. Heç olmasa bir-iki dənəsini yadınıza saxlayardınız, uşaqları köçürəndə, nəvələri köçürəndə bir-ikisini eləyək. Harada yadda, işləməkdən havaq vaxtımız olub ki, onu yadınıza saxlayardı. Oradan kim idi, dedi, gənclər indi öz istədiyini eləyir. Siz idiniz, deyən. Gənclərə göstərəndə ki, bu adəti eləmək lazımdır, böyülər. Gənclər qulaq asırlar. Sizə toy eləyiblər də o vaxtı. Hə, qəşək toy eləyir, 3 gün bana toy eləyir. Nə adətlər elədilər sizə? Mənə bir ikisini deyin də. Nə maraqlı adəti var idi Göyçə mahalında? Hər şey. Məsələn, gəlin necə giyinir? Gəlinin üzü bağlı olur? Gəlin bəyi öncədən görürmü? Ay, çox olayım, belə görüşəyəm. Yaşmaqla. Nə vaxta qədər yaşmaqla gəzdiniz? Uşaq olana qədər? Gətirmədim mən. Gədir, ey, hamı gədir. İntasın, gərək qaniyatanı qaniyanın yanında, birəz avarır hərənəsən də, birəz pərdəli olasın. Mən də belə çürkən hərəndim, onu sonra gördüm, yox. Alınmır, açdım. Saxlamadım, açdım. Deyir, baş açıq, belə başınız açılmasın də. İləcə bağlı. Dörd gəlin olmuşuz qaniyatanı. Bir evdə qalmışsınız, dördünüzdə. Sonra, yığılandan sonra hərə ayrılıb də bir dəriyə. O vaxtı zat yox idi, drilə bala maşın yox idi, kamazla gətirilir. Sizi kamazla gətirib yəni? Hə. Cehiz də o kamazın içində olar, baxma, bir gündə cehiz də gətirirlər sizi də. Hə, hə. Yox, cehiz qabaqda gedir. Dedim, bəlkə bir dəfəli eləmə istəyirəm. Yox, bir dəfəlik yox. Elə bir cehiz bir dəfə gedir, onda da gəlinlər... Yəkə bıçaq qaldırır hündürə, kamazla gedir. Niyə, yollar pis idi? Şey deyək, onda bala maşın nədir da, bala maşını dartıb. Ucqar kənd olar onda, enişli, yoxşulu yollar olar, ona kamazla. Hə, hə, dağdan da. Boğaz, kamaz. Ay, sağ ol, hamısa, hə. Hə, kamazla gəlmişsiniz. Demək, kamazla gəlin gəlmişsiniz. Bax, bunu işləmişsiniz, kamazla gəlin. Bir gün çörək verdim. Şərək. Bir gündə elə belə çal... Oyunu, toyxana var idi. Bir gün yeməyə həsr olunurdu. Hamı oturub yeməyini yer, çıxır, gedirdi evinə. Bir gündə elə bil çalıb oynama olurdu. Şah bəzənirdi. Şah da bəzənirdi. Bəli, şah da bəzənirdi. Başına yeməyə ki, yaylıq salırdılar, üzün gözün görüm. Gəlir, heç kim tanımırdı. Amma siz yoldaşınızı tanıyırdınız. Hə, dana. Ancaq indi burada hamı gəlin, kişi, arvat hamısı barabardı. Hamı şalvar giyinir. O vaxt şalvar nəyə dərdi? Elinə paltar don tikirdilər.
Anamız qəşəyən bəzənib, düzənib. 100% gəlinin yanından gəlirsiniz. Hə? Gəlin özünüz aparıb gətirdiniz. Hə. Nə qəşəksiniz. Cavansınız. Sizə xoş gəlibsiniz. Cavan yaşda nəvə görəcəksiniz. Xeyrə, şərərə, xeyrə, toya, şana gələrsiniz. Sağ olun. Sizə çox minnətdarlığımı bildirirəm. Leylə xanım. Əziyyət çəkib gəlibsiniz. Canınız sağ olsun. Adınız nədir ana? Nəcibə. Nəcibə anamız. Allah xeyir versin. Allah mübarək eləsin. Canınız sağ olsun. Oğlan niyə tələsdi? Oğlanı qıza almışdıq, deyirdilər ki, verəcəyik. Elçi getmişdiniz. Hə, elçi getmişdi. Hərə alınmışdı. Hə, almışdıq. Nişan olmuşdu? Yox, gedmişdik ki, nişan eləyək. Onlar da razı olmadı ki, get-gəliş olmasın, onlar da toy eləyərik. O da bir öz aralarında cavandılar, öz özləri bir-birini istəyiblər. Hə, demək, valideynlər istəmirdilər ki, nişanlı qalsınlar. Hə. Deyirdilər ki, elə gəlin, nişan, toy hamısı bir gündə olsun. Hə, siz onu... də onu eləmədiniz. Hə. Niyə eləmədiniz ki? Biz istəyirdik, cavanlar eləmədi. İkisi də birləşdilər. İndi barışıq olur? Yox, barışmayıblar hələ bizə. Nə vaxt barışacaqsınız? İndi nə bilim. Küsülüdülər də yəni. Ona görə bütün bu cehizləri, bunların əşyaları siz özünüz hazırlamışsınız. Özümüz düzəltmişəm, o oğlum üçün. Fərqi yoxdur, ye gəlinim, ye oğlum, fərqi yoxdur. Yoldaşınız ustadır? Yox, buradadır. Bu evi kim belə qəşən düzəldi, pilləkənlər? Dedim, yəqin özü ustadır, özü düzəldi bu evləri. Yox, yox, yox. Yox, ayrı başqa. Nə iş görür yoldaşınız? Şoferdir. Hə, Bakıya işləyir. Kənd arasında. Kənd arasında. Hə. Bəs oğlunuz? Oğlumuz da heç belə xaltur eləyir. Yolda atasına bərabər. Bərabər işləyir, yəni işləyir də. Əsas odur ki, qazancı var özünün. Hə, işləyir. Yoxsa ki, gəlini gətir atanın hesabına, olmaz. Yox, yox, özü də nə qədər olmasa xalturaları özlərinin nə olur. Kəndin xeyir, nə bilim, şəhərinə, nə bilim. Və əkim, bütün vaxt olanda işləyirlər. Hə. Lap yaxşı Leyla xanım. Gəlinimizə xonçalarını siz hazırlamışsınız. Şirniyyat xonçası, xına xonçası. Bəs o nə xonçası doğursun? O qızıl xonçası olacaq. Qızıllar hanı bəs? Qoymamışam. Gəti qoy da. Gəti görə nə almışsan ay ana. Toydur bu gün, eylensin qonaqlar. Hamı bu gün arzu desin, dilə gəlsin arzular. Toydur, toydur, toydur bu gün, sevinsin qonaqlar. Hamı deyib gülsün bu gün, olsun belə xoş anlar. İçilən çay doğum olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə için. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qatılsan, çay, çay, çay. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsə, məhz Dolce Shine-dan istifadə edə bilərsiniz.
tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Ənənə boğçasının növbəti sponsoru Sun Gigiyenik kağız markasıdır. 20 ildən artıqdır ki, sərfəli salfetləri, qutu, kağız və cib dəsmalları sağlamlığımızı qoruyur. Sun salfetləri hər cür çeşiddə, naxışlı, bəyaz, rəngli olaraq balaca, böyük qablaşdırmada təklif olunur. Kağız dəsmalların istifadəsi mətbəxtə nəm bez əskilərin yaydığı, xoş olmayan qoxudan, evlərdə mikroblardan qorumanı təmin edir. Bəyimiz anı var. Bəyimiz gələrlər. Bu gəlimizin komplekti. Hə. Kimin zövqü ilə alınıb? Özünün. Onun özünün zövqü ilə qəşəkdir. Bəs bəyimizin üzüyü anı? Bəyimizin üzüyü qoy gətirim. Onu da gətirim. Gətirir, gətirir. Bəyimizin üzüyü, nişan üzüyü, bu da gəlinimizin üzüyü. Gəlinə nətər gətirdi, qoydu ki, bura xəbərimiz olmadı. Ay, Narın nənə, xoş gəldiniz. Nə qəşəyə donunuz var? Mən qoy gedəyim bugün. Mən bugün bu qırmızı donu giymişəm. Aqsaqqalam, mənə yarayın paltar dök. Mənim nəvəm bir dənə ütüxatadan ötələşdi. Hə, əhd elədiniz onda. Bəli, onda demişəm ki, toy olanda sənə qavağında qırmızı don giyinib oynayacağım, bəyinə gəlinin qavağında. Elə gündən də bu qırmızı donu saxlamışam ki, mən nəvəmin qavağında toy günü bunu giyməliyəm. Yaxşı nəvəm, yaraşıram mı sizə? Hə, sağ olun. Heç deməz ki, nənəsiz. Hə, başına dolanaram. Maşallah olsun. Tüstünün altından keçək, tüstünün altından keçək. Oley, hop, salamlar. Nə tərsiniz? Yaxşı olun. Bəs siz niyə onu ocaqda eləmədiniz? Niyə işinizi rahatlaşdırdınız? Ən yaxşısı həyətdir. Ocaqda? Həyət palatkadır, bəli, ocaqda. Ocaqda, qazda yox. Ocaqda yox, qaz biraz bura tüstü də durur. Fərqi yoxdur, ocaqda biraz tüstü lazım. Kartof pişirməyə görə indi qazla pişiririk. Biz odunla pişirmişik. Odun zapazımız o deyə, orada nə qədər odunumuz var. Əti onda əti ocaqda pişirmişsiniz. Kartofa görə də qazda eləyir. Kartofu ətin öz suyunda pişiririk ki, qoy tamlı olsun kartof. Bu zəncirləri nəyə görə vurmuşsunuz qazanı? Qazanı qazan, götürmək üçün. Götürmək üçün. Toyda necə pul almışsınız? Kiloya görə yoxsa? Yox, biz təmənnasız gəlir. Nə versə? Bizə kiloydan döy. Bəli, bəli. 200 manat istəmişsiniz. Yox, evyəsinə baxırıq. Pullu olanda damarından qan alırıq. Zəyib olanda da. Nə qədər pulla danışmışsınız? İndi mi? 300 manata. 300 manat. Neçə nəfərin arasında? 4 nəfərin. Nəfər kimdir? 2 bozatma pişirən, 2 kebabçı. Bin bərəkət. Allah bərəkət versin. Hoş gəlirsin Toz rayonuna. Həməşə Toz rayonuna gələsiniz. Sağ olun, var olun. Haçan gəldi, haçan gedirsən, xəbərimiz olmadı. Gələrsən, bəy. Yaxşı, sağ olun. Adın nədir, bəy? Vüsal. Vüsal. Tələsirsən, ha? Hiss olunur, prosesləri tezləşdirmişsən. Yox, gecikmişik onun üçün. Bizim gəlin Yanıqlı kəndindən. Sən Yanıqlıda nə işin var idi? Heç, belə yanım düşmüşdü. Elə-belə durdun, dedin, gedim görüm Yanıqlıda nə var, nə yox? Yolda gördüm, xoşum gəldi, elçimi göndərdim. Gəldin evə dedin ki, bəs yanıqda yolda bir qız gördüm, bəs maraqlanmadın kimlərdəndir? Sonra atamla tanış çıxdı,
Elə elə işlər düzəldi. Bəs nə tələsdirdin? Hə? O da cavanlıq eləmədi. Cavanlıq. Nəyə tələsdirdin? Cavanlıq idi. İndi qocalıqdır. Yaş ötüb keçir. Neçə yaşın var? 24. 24 yaşım var. Evin tikirsin. Bax, bunun 29 yaşı var, elə də evlənməyib. Subaydı. Əsıl sevməli vaxtıdır. Əsıl vaxt. Nə tər? Əsıl sevməli vaxt 24-25-dir. Buydu o deyə. Səndə də o vaxt olub deyəsən sevgi, hə? 24-də. Neçə vaxtı tanışsınız? İl yarım olar. Bir il yarım. Gəlin adı gün nə vaxtı? Oy, dədə. Evin tikirsin, bu nə tər sevgidir ki, sən onun doğum tarixini bilmirsən. Soruş gör, kim bilir? Nə vaxt adı günü? Ya, aprelin 20... Allah dərd bilmirəm. Ay, dədə, utanım yeri və. Mən o qızın yerində olsaydım, onu keçməzdim sənə. Gedib ondan maraqlanacağım, görüm o nə bilir, nə. Tez zəyən vurub demə, ha, mənim adı günüm filan vaxtıdır. Ya Allah. Tələsmə, ha, yaxşı. Dan sizin qapıya tək elçilərin düzülər. Noya kimi sən küsməsən toydan sonra düzülər. Gəlin köçdən evdə işləyərsən. Qaynana da var, nənə də var, qaynata da var, baba da var. Hamısının qulluğunda durarsan inşallah. İnşallah. Bəyimizin ad günü nə vaxtdır? Oktyabrın 28-i. Amma o sənin ad günümü bilmədi. Zəng vurmuşdu sənə? Bugün. İndi zəng vurmuşdu sənə? Yox. Hə. Sən öz gözünün rəngidir belə. Hə. Çox qəşəndir gözlərimin rəngi. Allah bəxtivi gözəl eləsin sənə. Bəyimiz sənin ad gününü bilmədi. İl yarımda tanış olmuşuz, bir dəfə sənin ad gününü təbrik eləməyib. Hə? Hələ ad günümü birlikdə keçirməmişik ona görə. Amma belə o orada sən öz evizdə olub da ad gününü zəmrub təbrik eləməyib də bilməyib ad gününü. Bu masa qonaqlar üçündür, hə? İndi tort kəsəcəksiniz oğlan evi ilə. Ev işlərini görə bilirsən. Bilirəm. Yemək pişirə bilirsən. Evdə hamısını eləyirdin. Evdə neçə bacısınız? Üç bacı, bir qardaş. Üç bacı, hamısı köçüb? Hə, köçüblər. Qardaşın balacadır hələ. Bir sən qalmışdın, qardaşın da balacadır. Hə. Maman gələcəklər bu yana? Yox. Danışaq onlara telefonla? Yox, gəlmə. Telefonla danışaq, təbrik eləsinlər səni. Niyə? Eləməzlər, xeyr-dua verməzlər. Nömrəsi var səndə. Deyirəm, mən zəng vururam, öz adımla danışım. Yox, ananın nömrəsindir nə? Papamın nömrəsi var. Deyirəm, yığ buradan. Ata xeyr duası alan qız xoşbəxt olur. Yığ. Alo, Telman dayı. Heç kəs, sadəcə olaraq Telman dayı ilə danışmaq istəyirdi. Deyin də bizə bu nömrəni alaqa saxlasın, zəhmət olmasın. Oldu, sağ olun. Həkimdədir, birazdan zəng vuracaqlar. Zəhmətimi çəkmişsən öpdü dillərim, saçlarına ağlar qarışım, oh, əllərimi tutmuşsan güc verib bir əllərim, mən ki sənə hər şeyi borçluyam.
hemen büyük ayağım sana yatar. Kədər başınız ayağınızda, sevinç başınızda olsun kızım. Gələn bu vaxt qaynanan un eləsin, gəlini körpə beləsin. Necədir? Qəşək. Qəşək günü. Kız tərəfsiz, oğlan tərəf. Oğlan tərəf. Sizin də həməşə toylarda belə gözəl gəlinlərimizi çəkəsiniz. Yanıma gözləyirəm, gəl əzizim, ver Əlini mahnımı səslənir bizim bax Gözlərimə tək səni görsün gözüm Gəl Yanıma gözləyirəm, gəl əzizim, ver Əlini mahnımı səslənir bizim bax Gözlərimə tək səni görsün gözüm İstərəm səni, tək mənim ol, hər şeyim ol, can yoldaşım Xoş günümdə də, dar günümdə də, tut əlimi, sar belimi, can yoldaşım Bəli, həm də qızın əmsiyəm. Allah xoşbəxt eləsin. Yaryanlardan olsunlar, oğullu qızlı olsunlar. Xoşbəxt olun qarım. Sənin adı günün nə vaxtdır? Deyinən heç olmasa bugün bilsin. Yox. Neçəsi? Fevralın 25-i. Fevralın 25-i. Yadında saxla artıq. Fevralın 25-i qızı təbrik eləyərsən. Yaşayaq xoş dərt, yaşayaq firavan. Xoş keçsin ömrümüz bizim hər zaman. Bu ömür yolların tutmasın duman Yenicə həyatı öyrənirəm mən Yaşayaq xoş dərt, yaşayaq firavan Xoş keçsin ömrümüz bizim hər zaman Bu ömür yolların tutmasın duman Yenicə həyatı öyrənirəm mən Nə gözəl zamandı, nə gözəl gündü Bugünü sevdiyimlə evlənirəm mən Xoşbəxt olsunlar, yaryanlar olsunlar, oğullu qızlı olsunlar, qəvəli nəticəli olsunlar. Çıralar yandıra, yur yandıra, bu gəli nişata.
İçi rahat olub. Gedib sakit-sakit qızı götürüb gəlib. Heç bir xərc çəkməyib. Qız evinə başlıq pulu verməyiblər, süt pulu verməyiblər. İndi biz zəhmət eləsin, ilk yolunda bizi bağlayaq. Sən yolladı, sağdır. Məni yolladı. Bəs eləyir. Bəs eləyir. Bəs eləyir. Bəs eləmir. Bəs toya pul yazdırmağa bir normal pul olsun ki, biz də pul yazdıraq toya. Sonra sən olsa bəydən alırsan da, yox. Yazarsan bəydən pulları alarsan. Ürəyimdə, nəfəsimdə sən varsan. Hana gəlsəm, kimi görsəm sən varsan. Əlsədim şirin əvəz eləyirəm də, onun adından danışıram. Xoş gəlib gəlinimiz, səfa gətirib, qədəmləri mübarək olsun, şərli olsun, uğurlu olsun. Düz barmağın oldu, düz. Xoşbəxt olsun, yaryanlardan olsun. Amin, amin. Hüseyin, Allah saxlasın. Gəlinimizin gələnli qızı olacaq inşallah. Oğlan ağladı, ona görə deyirəm. Bu arada geyimimə görə Bakı Milli Geyim evinə özlərinin təşəkkürümü bildirirəm. Bax, belə gözəl bir-birindən qəşəng geyimlər təşkil edib bizim üçün. Orada təkcə milli geyimlər deyil, xınayaqlılarda giymək istədiyiniz paltarları və ziyafət paltarlarını oradan əldə eləyə bilərsiniz. Hə, salam. Buyur. Allah xoşbəxt edəsin, oğullu qız da olsun. Mənim kimi iki dənə balası olsun. Hanı öpüşdü bəs? Öpüşdü, ay Allah, qızdı. İkisi oğlandı, Allah saxlasın, Allah saxlasın. Ay Allah. Ən əsası xoşbəxt ailəsi olsun. Sən indi haradasan? Burada. Hansı kənddəsin? Alaköldə. Alaköldəsin, hə. Lap yaxşı. Ötən verilişlərin birində Liya Bütük, bax, belə bir bijuteriya sırğa verib təşkil eləmişdi. Çox xoşuma gəldi və bu verilişdə də bunu taxmaq qərarına gəldim. Təşəkkür edirəm Liya Bütük. Orada ən qəşəng bijuteriyalar və qiyimləri əldə eləyə bilərsiniz. Kimin ağrıyır canı? İçilən çay doğma olmalıdır. Xoş ətir və rahatlıq verməlidir. İçinizi isitməli, söhbətlərə dad, xeyir işlərə şirinlik qatmalıdır. Çayın sayı olmaz, içdikcə için. Bizi birləşdirən səbəbdir çay. Azərçay, doğma çay. Sən qapılsan, çay, çay, çay. Çəkilişlərin çoxluğundan özümə yetəri qədər zaman ayıra bilmirəm. Hər tamaşaçı qarşısına çox baxımlı vəziyyətdə çıxmaq lazımdır. Bunun üçün saçlarımız parlaq, dərimiz canlı və dırnaqlarımız möhkəm olmalıdır. Bunun üçün salonlarda da yetəri qədər zaman ayırmaq lazımdır. Buna da bizim vaxtımız yoxdur. Amma Dolce Shine-ın hesabına saçlarım daha canlı, dərim daha parlaq və dırnaqlarım daha möhkəmdir. Buradan bütün xanımlara səslənirəm. Siz də gözəl saçlara sahib olmaq istəyirsinizsə, möhkəm dırnaqlara sahib olmaq istəyirsinizsə, parlaq canlı dəriyə sahib olmaq istəyirsinizsə, məhz Dolce Shine-dan istifadə edə bilərsiniz.
Tərkibi biotin və vitaminlərlə zəngindir. Daha ətraflı məlumat öyrənmək istəyirsə, apteklərə müraciət edin və ya 012-929 nömrəsi ilə sifariş edə bilərsiniz. Çatdırılma isə pulsuzdur. Boxçasının növbəti sponsoru Sun Gigiyenik kağız markasıdır. 20 ildən artıqdır ki, sərfəli salfetləri, qutu, kağız və cibdəsmaları sağlamlığımızı qoruyur. Sun salfetləri hər cür çeşiddə, naxışlı, bəyaz, rəngli olaraq balaca, böyük qablaşdırmada təklif olunur. Kağız dəsmalların istifadəsi mətbəxtdə nəm bez əskilərin yaydığı, xoş olmayan qoxudan, evlərdə mikroblardan qorumanı təmin edir. Azərbaycanda fəaliyyət göstərən Almaniya Evrolux şirkəti məişət texnikası və elektronik məhsulları sahəsində dünyanın aparıcı brendlərinə çevrilib. 40-dan çox ölkədə məhsulunu satan Evrolux klassik alman istehsal ənənələrini uğurla davam etdirir. Azərbaycanda da uzun müddətdir fəaliyyət göstərən şirkət evinizdə ehtiyacınız olan hər cür məişət texnikası ilə sizi təmin eləyəcək. Aprel ayının sonuna dək yaz kampaniyası çərçivəsində bütün məişət texnikası 15 ay faizsiz, ilkin ödənişsiz, hissə-hissə ödəməklə əldə eləyə bilərsiniz. Üstəlik, dəyərli hədiyyələr də üzünüzü güldürəcək. Smart Cool soyuducumuz temperaturunu ambiyansına uyğun tənzimləmə, Super Cool və Super Fresh sürətli soyutma və dondurma sisteminə malikdir. Active Fresh meyvə və tərəvəzlərinizi təbii tərəvətinə qalmasını tənzimləyir. Soyuducunu ayda cəmi 65 AZN ödəməklə kreditlə əldə edə bilərsiniz. Üstəlik Tostoran hədiyyə olaraq müştərilərimizə təqdim olunacaq. Evrolux, siz ən yaxşısına layiqsiz. Gənclərimiz də xoşbəxt olsun. Olmayanlarda da qismət olsun. Bütün valideynlər sevilsin. Biz də sevilən şənlənir. Əzim qızaranda, dan yeri qızaranda, ay Nəcib xanım. Analar çox sevinər oğluna qız alanda. Ocağa gəlin gəlib, ayağı sayalı olsun, ayağı düşərli olsun. Başında ruzi, bin bərəkət gəlsin ocağınıza. Elin adəti ilə xına yaxdı məclisi başlayır.
Ənənə boğçasını yayımda izləyə bilməmsiniz və ya bizim digər buraxılışlarımızı təkrar izləmək istəyirsiniz, o zaman Xəzər Media YouTube kanalına abunə olun və Ənənə boğçasının bütün verilişlərini oradan izləyin.